Biz Züleyxa xanımın evindeyik, biz təşrif buyurdu. Eşitdik bir balaca nasazdı. Əvvəla Allah Teala'dan ona biz şəfa diləyirik. Allah ona şəfa versin və Amin. tezliklə ayağa dursun. Və bugün xalqımız, Azərbaycan xalqı, Talış xalqı onu gözləyir. Çok sağ ol, minnettarım. Xıdı başıma şifa bu da. Sağ ol. Biz mən doğrudan da Züleyxa xanım bu dəqiqə ən məşhur bizim tanışların arasında, Azərbaycanın arasında məşhur bir xanəndədir. Və Züleyxa xanım yeri gelmişken deyim ki, o Talış hal mahalları ile yanaşı Azərbaycanın bir çox hal mahallarının mahir ifaçısıdır. Orada hamısı Bəli, bilir. mahir ifaçısıdır və görürsünüz, onun ən çox mənim şəxsən istədiyim mahnı da Qubanın A alması. Qubanın. Kuvanın O yadımda o da tüyü. verecek. Bəli. Qubanın A alması. Mən onu deyim ki, yeri gəlmişəm. Qubanın A almasını əgər haqqında kısa bir Kuvalı xar. zatı. Bəli. Kuvalı Ya zatı. biz Talışı Qubalı deyirik ama biz bilirik ki siz o mahnını en yaxşı oxuyanlardan biri siz olmuşsunuz. Ha, bu demeli 3 nəfər onu mahir oxuyub. Fatma Mehraliyeva, ondan əvvəl Cahan Talışınski, Fatma Mehraliyeva Harada oxuyayım bunu? Sara da oxuyub buna. Ama en belə yüksek səviyyədə çıxıb demeli Züleyxa xanımın çıxışı, mahnısı ve orada deyim ki Mustafa Bey Topçubaşovun hayat yoldaşı Reyhan xanım Qubalı kızı idi. O vaxtı Cahan Talışınski gedəndə Yoxdur indi. Qubaya o başı xoşuna gəlib o mahnı onu bizim ondan sonra birinci dəfə oxuyub. Onu deyirəm həmişə 3 əsas oxuyub, 2 talış oxuyub. Bir də yadınıza düşmür o mahnı. Hans. Qubanın ağ alması. Aşırı indi verecekler orada. Bəlkə onu özünüz biraz zümzümə eləyəsiniz. Yo indi hele Qubanın bile. necə idi Bahar? Qubanın Kubanın ağ ağ alması. alması. A gülüm yemeye Yemeye ağ yemeye. alması. Yarım gelene kalır. Yaramı sağ alması. Alması. Sevirem. Sevrem yar, sen men yar, sen men yar yar. Aman aman, sevrem yar, sen men yar, sen men yar yar. Kubadan alma aldın, ay gülüm yarıma yola saldın. Yarım gelene kimi, heyva kimi sarıldım. Sevirem, sevirem yar, Yar, sen men sevmem yar, yar, sen men sevmem yar yar. Aman aman, yar, sevmem sevirem yar, sen men sevmem yar. yar. Sen men yar yar. Çok sağ olun, teşekkür ederim. Gülüm yemeye bağ alması.
Yar.